44 günlük vətən müharibəmizdə əldə etdiyimiz böyük zəfər şəhid və qazilərimizin sayəsindədir. Məhz onların əzmkar mübarizəsinin nəticəsində vətən torpaqları azadlığa qovuşdu. Bugün dövlət tərəfindən həm şəhid ailələri, həm də qazilərə xüsusi diqqət və qayğı göstərilir. Qubada da vətən müharibəsi qaziləri rayon icra hakimiyyətinin rəhbərliyi tərəfindən evlərində ziyarət olunublar. Görüşlərdə Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə silahlı qüvvələrimizin Ermənistan ordusunu məğlub edərək qazandığı qələbənin tarixi əhəmiyyətindən, döyüşlərdə Qubadan olan əsgər və zabitlərin şücaətindən danışılıb. Qazilərimiz bildirib ki, döyüşdə hər kəsin bir məqsədi vardı, yalnız irəli getmək və torpaqlarımızı düşməndən azad etmək. Yəni məqsədimizə də nail olduq, şükür olsun Allaha. Biz dayanmadan gecə gündüz döyüşlərə qatılıb döyüşlərdə iştirak edirdik. Döyüşlərdə yaralanmama baxmayaraq yenə də döyüşümü davam etdirdim. Bir iki gündən sonra mərkəzi hospitalda yerləşdim və hər şeydən də ki, çox şükür, razıyam. Allah hamının canını sağ eləsin. Allah şəhid ailələrinə də rəhmət diləyirəm. Qazilərimizə də can sağlığı. Mən özüm həm müəllim, həm məktəb rəhbəriyəm və mən fəxr duyuram ki, bir təhsil işçi kimi mən də bu döyüşlərdə iştirak etdim. Yəni, o şanlı, şərəfli yolu keçdik. Hal-hazırda da sağıq, salamatıq. Allah bütün şəhid ailələrini, Allah yəni şəhidlərimizə Allah rəhmət eləsin. Qalan yəni yaralılarımıza, qazilərimizə Allahdan can sağlığı diləyirik. Fəxr edirəm ki, bu müharibədə iştirak edə bildim. Bu bir xeyrim oldu bir dövlətə, bir xidmət edə bildim. İndi döyüşlərindən birindən yaralandım. Dövlətə çox sağ ol demək istəyirəm ki, bir köməyə görə, qayığa görə Maravanova kömək edirlər. Təşəkkür bildirirəm xalqımıza. Qazilərlə görüşdə Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev bildirib ki, torpaqlarımızın azadlığı uğrunda şəhid olan hərbiçilərin ailələri, sağlamlığını itirən döyüşçülər daim diqqətdə saxlanılacaq. Onun sözlərinə görə tezliklə vətən müharibəsində iştirak edən Qubalı qazilər dövlət qurumlarında işlə təmin olunacaq. Müvafiq dövlət strukturlarında, icra orqanlarında və xidmət sahələrində təkliflər olunacaq ki, o sahələrdə həm dövlət qulluğuna uyğun şəkildə, həm də təhsillərinə uyğun. Ümumiyyətlə götürdükdə də belə bütün sahələrdə onlara şərait yaradılacaq ki, hər sahədə işlər təklif olunacaq, özünü məşğulluq proqramı üzrə, bütün Sosial Təminat Nazirliyinin təqdim etdiyi bütün sahələrdə işlər təklif olunacaq ki, qazilərimiz heç biri bundan sonra işsiz qalmasın. İcra başçısı həmçinin qeyd edib ki, Prezidentin fərmanı ilə yaradılan Yaşad Fondunun fəaliyyətə başlaması, rayon icra hakimiyyəti başçılarının aparatlarında yaradılmış vətən müharibəsi iştirakçıları və şəhid ailələri ilə işin təşkili şöbəsi dövlətimizin şəhid ailələrinə, qazilərə diqqət və qayğısının bariz nümunəsidir. Görüşdə qazilərin qayğıları ilə maraqlanılıb. Qazilər göstərilən qayğıya görə minnətdarlıqlarını bildiriblər.